O, ailəsinin göz bəbəyi, nəslinin fəxri, bütün Azərbaycanın döyünən ürəyi, dünənimizin, bugünümüzün, sabahımızın sönməyən günəşidir. O dahi bir öndərdir ki, onu Tanrı göndərdi ki, zəkası nur, fikri qəti, xilas etsin bu milləti. O dahidir baxışıyla, hər siyasi naxışıyla, şux qaməti, duruşuyla bəllidir şəxsiyyəti. Gözlerimde açılır bu milletin seferi. Senin adınla bağlar bu halkın her zaferi. Bebeğin değerlerine sesler ve gül açılır. Kutlar yerli bu kendi şehri. Bu xalqa bağlanmış, canı fəda olmuşdur. Gecə gündüz bütün gücünü xalqın azad, xoşbəxt rüfahı üçün səfərbər etmişdir. Həm də sevərək içdən. Üstün zəkası, nadir göz yaddaşı, dünya görüşü, itaəzəsi, onu nəinki ölkəmizdə, dünya siyasi arenasında çox bilikli əsil siyasətçi kimi tanıdırdı. Dünya Azərbaycanı onun imzası ilə tərk etdi. Nə yaxşı sən bizim üçün doğulmuşdun. İliyindən qanına dək xalq eşqi ilə yoğrulmuşdun. Heydər ata, səmamızın heç sönməyən günəşisən. Biz səninlə olmasaq da, sən bizimlə hər yerdəsən. Heydər ata, hər bir zaman yol ilə gedəcək. Etdiklərin göz önündə min təşəkkür edəcək. Heydər ata, zaman keçər, qəlbimizdə adın yaşar. Bu sevgidən coşar istər, ata kimi doğmalaşar. Heydər ata, nəfəsini ilhamından alırıq biz. Sən qalib sərşərdəmiz. Heydər ata, sən böyüksən. Bu ölənə dək bəllidir. Sənin adın çəkiləndə hər kəs yerin bilməlidir. Heydər Əliyev nəinki siyasəti, həm də incəsənəti çox gözəl bilirdi, duyurdu, hiss edirdi. Mədəniyyət işçilərinə xüsusi diqqətli və nəzakətli idi. Musiqi demişkən, elə indi tam məqamıdır. 9 ay sinif şagirdi, Səhət Cəfərquliyevin ifasında musiqi dinləyir.
siyasətli, şedevr imzası kimi də tanınmaqdadır. Sən fəxr edirdin ki, Azərbaycanlısan. Bizə fəxr və qürur duyuruq ki, sən canımız Azərbaycandansan, Azərbaycanlısan. Sənin adın gələndə könlümüz çiçək açır. Sənin adın gələndə dünya təzimə qalxır. Nə yaxşı ki doğuldun, nə yaxşı ki var oldun. Cənab Heydər Əliyev, millətə ata oldun. Biz sənin izin ilə zirvələr fəth edərik. İndi isə ilhamla zəfər müjdələrik. Ata və oğul, dostluq və qardaşlıq, bir amal, bir məqsəd, inam, etibar və nəticə. Heydər Əliyev, İlham Əliyevimiz bir ata kimi mükəmməl övlad, siyasətçi kimi isə qüsursuz yetişdirilmişdir. Bugün dünya İlham Əliyevdən danışır. Elə atası kimi onun toxumları fidan verir. Azərbaycan Gürcüstana çevrilir. Ot kökü üstə bitir deyə. Ata, əlini onun kürəyini söykəyəni güclü oğul. Bu gün ata ruhunu hiss edib qüvvətlənən qalib sərkərdə. Göylərdə Allahın əmri, yerdə sənin əsərindir. Atadan oğula bir miras olan, vətəni nə gözəl qorudun, əhsən. Atanın oğulsan, sən atan kimi. Tarixin özünə dərs keçməlisən. 100 illər keçəcək, dəyişməyəcək. O qan səndə axır, sağdır, təmizdir. Heydər Əliyevin mirası oğul, bugünsə əvəzsiz liderimizdir. Bəli, sandalıyıq. O ata evindən biz su içmişik. İlham Əliyevlə zəfər qazanıb, düşmənin kökünü məhv etmişik. Onun ürəyi Azərbaycan üçün sırpınırdı desək, nəinki düzgün ifadə etmiş olar. Eyni zamanda həqiqəti çatdırmış olar. Onun ən böyük arzusu Azərbaycanı bütöv görməkdir. Ata, bilirsən niyə mən bu qədər güclüyəm? Rəssamım Allah olsa da, mən sənin əsərlər. Mən bütün ömrüm günü səndən ilham almışam. Xalqı ümid bağlayıb, millət arxalanmışam. Haqqını haqq etmədən hər işini düzə çəkdim. Halal süd, halal çörək, halallıqdan bəridim. Ata nəsiyyətini yerinə yetirdim bax. İndi azad Qarabağ, qalib ölkə, qalib xalq. Əmanətin əmrlərdə, rahat uyu atacan. Səni ilə fəxr edirəm, mənim vüqar payımsan. Mən öləndən sonra da yaşamaq ilhamımsan.
Halal duzun çörəyi halqa arxa dönmədi. Düz qərar doğru zaman yanlış bir iş görmədi. Necə qürurlanmayı, bağım gülüşdən olub. Sənin qalibiyyətin dünyaya dastan olub. İndi bütöv Qarabağ sənin şəh əsərindir. Şəhidlərin ruhuşa al bayraq zirvədədir. Mən bütün varlığımla təşəkkür edirəm. Nə çəkmişəm sənin üçün, min halal edirəm. Sağ ol qanım açıqdır, üzümə ağ elədi. Sanma cismən Məhəmməd, ruhumu şad edir. Qarabağ Azərbaycandır. Qoy bilsin bütün dünya. Nə sual, nə də vergül, nida, nida və nida. İki devlet bir millet iktimal kuruluyor. Nasıl bir devletin de bizim kimi yoruluyor. Ne de devlet yıkılıp yerlerine korkutuyor. Küreğin dökülüp güzelleşe Azerbaycan, yaşa Azerbaycan. Məktəbin şagirdləri, hər birinizi gözəl bir gündə salamlayıram. Bugün mayın ümumiyyətlə 10 tarixini bütün Azərbaycanın hər bir nöqtəsində, hər bir müəssisəsində qeyd olunur. Niyə? Çünki bugünkü gün
Azərbaycanın üzərinə bir günəş doğur. Azərbaycanın yaradıcısı, Azərbaycanın qurucusu, Azərbaycan xalqının böyük oğlu, ümummilli liderimiz, bizim ulu öndərimiz Heydər Əlirzaoğlu Əliyev həyata göz açıb. Azərbaycan üçün yaşayıb, Azərbaycan üçün yaradıb, Azərbaycanı qurub və yaşamaq üçün bizə gözəl şərait yaradıb. Və bugünkü gündə də ulu öndərimizin daxili və xarici siyasətini İlham Əliyev qoruyub, saxlayıb və hər yerdə qalib olaraq Azərbaycan üzərində Heydər Əliyevin doğub, necə deyərlər, günəş kimi doğan Heydər Əliyevin bir günəşi olaraq bugün bizim millətin başının üzərindədir. Bu gözəl məktəb üçün, bu gözəl günlərimiz üçün, Qarabağlı Azərbaycan üçün biz İlham Əliyevə borçluyuq. Biz Əliyevlər ailəsinə borçluyuq. Bunun üçün əziz balalar, yaxşı oxumalıyıq. Oxumağımızla, təlimimizlə, tərbiyəmizlə, öz işimizlə biz prezidentimizin, ulu öndərimizin, necə deyərlər, arzularını, diləklərini həyata keçirmiş olarıq. Həmişə yadınızdadırsa, tədbirlərimizdə deyirdik, gün o gün olsun ki, bu tədbirlərimizi Qarabağda keçirdək. Bu tədbirlərimizi Şuşada, Laçında, Kəlbəcərdə, Füzulidə, Zəngilanda keçirdək. Artıq biz o kəlməni demirik. Bizim bu tədbirlərimiz artıq Qarabağda keçilir. Şuşada da keçirilir, Ağalda da keçirilir, Füzulidə də keçirilir, hər yerdə keçirilir. Bugün isə mən bu səhnədən deyirəm ki, gün o gün olsun ki, bu gözəl tədbirlərimizi biz Qərbi Azərbaycanda keçirdək inşallah. Qərbi Azərbaycan ulu öndərimizin arzularından biri idi. Bizi əminik ki, Müzəffər Ali Başkomandanımız, İlham Əliyev cənabları, Qərbi Azərbaycanda da bu tədbirləri keçirməyə bizə imkan verəcək, bizə şərait yaradacaq və Qərbi Azərbaycan bizim olacaq. Əziz 9A sınıf şagirdləri, bugünkü tədbirdə iştirak edən. Bax, mən 8A-dan görürəm, 6C-dən görürəm, 8B-dən görürəm. Bizim körpə fidanlarımız 5A sinifi, 2C sinifi, hər birinizə dərin təşəkkür edirəm. 7B sinifi, bəli, 7B sinifi ola bilsin, unutduğum varsa, bütün tədbirin keçirilməsində əməyi olan hər kəsə təşəkkür edirəm. 9A sinifinin rəhbəri və bugünkü layihəmizin, bugünkü tədbirimizin rəhbəri Müsalə xanıma təşəkkür edirəm. Əməyi olan hər bir kəsə, sinif rəhbərlərinə, bax bu körpə fidanlara, əziz valideynlərin, ibtidai siniflərə, necə deyərlər, dərs keçmək, onları belə tədbirlərə hazırlamaq asan məsələ deyil. Bizim böyüyümüz, ağbirçəyimiz Zərgül müəlliməyə təşəkkür edirəm. Belə gözəl şagirdləri var. Digər müəllimlərimizə təşəkkür edirəm hər kəsə. Əziz valideynlər, sizin hər birinizə təşəkkür edirəm. Çünki bu məktəb üçbucağı olmasa, sizlər olmazsanız biz bu şagirdləri ürəyimiz istəyən kimi tərbiyə eləyə bilmərik. Arzulayaq ki, bu üçbucağımız pozulmasın, hər zaman biz dövlətimizə, xalqımıza, vətənimizə vətəndaşlar yetişdirək və şəxsiyyətlər yetişdirək. Vətəndaş olmaq, şəxsiyyət olmaq, hüquqşünas, kimyaçı, fizik, psixoloq, müəllim olmaqla deyil. Şəxsiyyət olmaq, vətəndaş olmaq, biz Azərbaycanlıyıq. Şəxsiyyət olmalıyıq, vətəndaşıq və yetirdiyimiz şagirdlər də hər biri həyata gözəl addımlar atmalıdır, bir vətəndaş kimi, bir şəxsiyyət kimi məktəbimizi bitirməlidir. Hər birinizə təşəkkür edirəm. Allah ulu öndərimizə rəhmət eləsin. Nə qədər varıq, nə qədər Azərbaycan var, hər zaman da olacaq. Biz ulu öndərimizi, Azərbaycanın qurucusunu unutmamalıyıq. Unutmayacaq da. Yaşasın Ali Başkomandanımız, yaşasın Müzəffər ordumuz, yaşasın Azərbaycan, yaşasın